Mən çoxdan gözləyirdim. Ümumiyyətlə, çoxdan bu söz söhbət var idi ki, bir qrup FM inşallah radiosu səslənəcək. Bu qismət də bugünə gəldi, çıxdı. Nazirinə çox 15 may, bayramların bayram üstünə qaçışdığı bir gündə, Azərbaycanımızın gözəl günündə, qarşıdan Eurovision başlayıb artıq, deyərdim ki. Və bugün də bu bayram bayrama qarışdı. Mən ürəkdən alqışlayıram bütün xaçmazları və bütün əyalətimizi bu radio münasibətilə. Ən böyük arzım odur ki, bu FM dalğası əsrlər boyu səslənsin və qrup FM-in bütün işçilərinə, mən bilirəm yeni başlamısınız, sizə uğurlar arz edirəm. Deyərdim ki, qrup FM-də həmişə gözəl səslənmələr olsun, gözəl musiqilər. Sağ olun.